Tərtərdə dəhşətli avtomobil qəzası baş verib. Qafqaz İnfo xəbər saytının əldə etdiyi son məlumata görə rayonun Seydimli kəndi yaxınlığında Chevrolet markalı avtomobil yüksək sürətlə hərəkətdə olarkən idarə etmədən çıxaraq ağaca çırpılıb və zərbənin təsirindən avtomobil iki hissəyə bölünüb. Hadisə nəticəsində avtomobildə olan iki nəfər elə hadisə yerindəcə həyatlarını itirib. Baş vermiş faktla bağlı araşdırma tədbirlərinə başlanılıb, əlavə məlumat veriləcək.